Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlərimə çox dadlı, çox ləzzətli təzə kartof qızartması hazırlayacağım. Hazırlama keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün kiçik ölçülü təzə kartofları yuyuram yaxşıca. Yuyub suyunu süzdüyüm kartofları dərin tabanın içərisinə əlavə edib, üzərinə 2 stəkan isti su əlavə edəcəm. Suyu çəkilincəyə dək ocağın üstündə bişirəcəm. Ocağın üzərinə qoyub, qapağını da bağlayıram ki, buxar da yaxşı yumuşalsın deyə arada mütləq şəkildə qarışdırmaq lazımdır ki, hər tərəfi yumuşalsın. Tabağın içərisində olan su tamamilə çəkildikdən sonra üzərinə bir qədər bitki yağı və bir yemək dolu qaşığı kərə yağı əlavə edib kartofları qızarıncaya dək bişirəcəm. Kartoflar qızarmağa başladıqda üzərinə yarım yemək qaşığı duz və bir çay qaşığı qədərində də sarı kök əlavə edib qarışdıraraq təkrar qızardacağam. Kartoflar tamamilə qızardı, ocağın altını söndürüb, üzərinə xırda doğradığım göy soğanı və şüydü əlavə edirəm. Və budur, artıq mənim yeməyim hazırdır. Gördüyünüz kimi çox gözəl, çox mükəmməl və çox asan bir yemək alındı. İnanın ki, çox gözəl, çox dadlı, ləzzətlidir. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin. Və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.